Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Dağıstanın Xasavyurt şəhərində Azərbaycanlı qadın iş adamı olan 37 yaşlı ərini dəmir plintusla ölənədək döyüb, sonra da güya gecənin bir aləmində evə gəlmiş qonaqların ərinə hücum etdiyini deyib. Böyə adlı qadın polisə belə ifadə verib, ərim Cabir Dubaydan qayıtmışdı. Ailəliklə onun qayıdışını qeyd edəndə qəflətən evə iki naməlum şəxs soxuldu. Onlar Cabiri döyüb öldürdülər, polis binadakı müşahidə video kameralarının çəkdiyi görüntüləri yoxlayanda isə məlum olub ki, həmin gecə ev birə iki qonağa gəlməyib. Röya daha sonra ifadəsində bildirib, Cabir həmişə məni vəhşicəsinə döyürdü. Həmin gecə yatanda onu dəmir plintusla döyüb öldürdüm, qisasımı aldım.